Şirvan şəhərində Kür-Qırağı zonalarda yaşayan əhalini və bələdiyyələrin ekoloji maarifləndirilməsi ait təlim keçirilir. Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyəsi ilə bu təlim 3 regionda həyata keçirilir. Əhalinin ekoloji biliklərinin qiymətləndirilmək üçün təlim iştirakçılarına sorğu vərəqləri paylanılır. Təlimin əsas məqsədi çay sahilində yaşayan əhalinin ekoloji maarifləndirilməsidir. Kür-Qırağı zonalarda, Kür sahilində yerləşən rayonlarda əhalinin ekoloji maarifləndirilməsi, həmçinin bələdiyyələrin bir yerdə əhalinin ekoloji maarifləndirilməsidir. Biz 3 rayonda artıq bu tədbirimizi həyata keçirdik. İmişlidə, Saatlıda və son olaraq Şirvan rayonunda. Və kifayət qədər bu apardığımız işə kifayət qədər maraq olduğunu seyr etdik. Əsas məqsədimiz odur ki, yəni beynəlxalq dərəcədə də, beynəlxalq aləmdə də diqqət mərkəzində saxlanan bu daşqın zonalarında, sel fəlakəti zonalarında əhalinin məskunlaşmasının, yəni yaxın sellər çaylara yaxın məskunlaşmasının qarşısını almaq, müəyyən qədər bunu məhdudlaşdırmaq, əhaliyə dəymiş zərərin əvəzinin ödənilməsini təmin etmək, bunun üçün və yaxud da ki, qabaqcadan sellərin qarşısının alması üçün qabaqlayıcı tədbirlərin görülməsi barədə yerli özündarətmə orqanlarına müxtəlif təkliflərin verilməsini təşkil etmək, həmçinin vətəndaşların özündə üzərinə düşən müxtəlif vəzifələr var ki, bu ekoloji təmizliyin qorunması ilə bağlı vətəndaşları da bu barədə məlumatlandırmaq idi ki, düşünürəm ki, biz məqsədimizə nail olduq. Çünki apardığımız sorğularda da bunu müşahidə elədik ki, yəni vətəndaşlar bu sahədə məlumatlıdırlar və sonda vətəndaşların özünün belə deyək, diskussiyası nəticəsində məlum oldu ki, onlar kifayət qədər məlumat əldə elədilər və biz ekoloq olaraq öz məqsədimizə nail olduq.